Atatın fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin mandatına uyğun olaraq fevralın 18-də Azərbaycan Respublikasının Tərtər rayonunun Tərdər Ağdərə yolu üzərindən keçən təmas xəttində keçirilən monitorinq insidentsiz başa çatıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən azadətə bildirilib ki, monitorinqi Azərbaycan tərəfdə Atatın fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anje Kaspiş, səhra köməkçisi Jirəbirli və şəxsi köməkçisi William Pryor keçiriblər. Təmas xəttinin qarşı tərəfində isə monitorinqə Atatın fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin səhra köməkçiləri Xristoxristov və Yevgeni Sharov və Peter Sverdlik nəzarət ediblər.